Heyetlerle tanış olmağın vaxtıdır. Başlayan Zirə komandasından 1 Mehdi Cennetov, 10 Rəhim Sadıqov. Diqqətlər Fərid Hacıyevə yönəlir. Maç başladı. Uğurlar hər iki komandaya. Uzun ötürmə gəlir. Amin Seydiyev. Amindən aldadıcı hərəkətlər. Volkov. Mövsüm ərzində 8-ci dəfə qapısını toxunulmaz saxlayıb Murad Musayevin komandası. Hamidu Keita. Keita mərkəzə meyllənir. Keitanın zərbəsi top qapıdan aralı keçir. Maç ərzində izlədiyimiz ilk zərbə kimi qeydlər arasına düşə bilər. Hamidu Keita məsafə uzaq idi amma şansını yoxladı. Mərkəzdədir. Kaşuk ara ötürməsi. Rüstəm Əhmədzadə topa toxunda. Bayan Letiç. Letiçin zərbəsi. Anjelkoviçə deyir. Hücum davam edir. Jolens Mikkels. Mehdi Cənnətov. Jolens Mikkels. Topu saxladı amma rəqib üçün. Çantakyas. Qarşısında boşluq var. Çantakyasın ötürməsi. Yusif İmanov. Hücum davam edir. Lukoviç. Top tirin üzərindən. Meydana çıxır. Andrey Lukoviç. Yaxın məsafədən qüvvətli zərbə indirsə də dəqiq ola bilmədi. Qismət Aliyev out yerinə yetirdi. Andrey Lukoviç. Lukoviçin ara ötürməsi. Rüstəm Əhmədzadə. Əhmədzadə çevrilir mərkəzə. Eldar Quliyev ondan da sağ tərəfə. Çantakyas. Çantakyasın yerlə zərbəsi. Top qapıdan aralı keçir yol üstü. Top sabah futbolçusuna da deyib. Küncdən zərbə. Baxaq təkrara, Çantakyasın zərbəsi zamanı. Moisa Dileo. Keita. Keitanın ara ötürməsi, Rəhim Sadıqov oyuna kənara vəziyyət yoxdur. Rəhim qarşıya qalır qapçı ilə zərbə və qol yox. Oyundan kənara vəziyyət var. Baxaq biz də epizoda. Buradan nəsə demək çətindir. Amma offside qeydə alınır deyəsən. Mərkəzdə Oçigava. Rəhim Sadıqov ötürməni qarşılayır. Geriyə Çantakyas. Rəliyan futbolçu Eldar Quliyevdir. Çatdı topa Eldarın ötürmək istədiyi anda. Açıqava topa müdaxilə edir. Hələ ki, keyfiyyətli oyun izləmirik ikinci hissədə. Jolens Mikkels. Mikkels cərbə meydançasındadır. Mikkelsin zərbəsi qapı dirəyi və qol! Gürcüstanlı hücumçu fərqlənir. Sağ tərəfdə Kaşuk bomboşdu. Onun istiqamətini ötürmə. Aleksey Kaşuk. Kaşukun ara ötürməsi keçməsədə Mikkels. Və top qapıdadır. Jolens Mikkels. Ən az 2 gol vurulur demişdik. Oyundan kənar vəziyyət yoxdur və Jolens Mikkelsin. Hamidu Keita. Keytadan müdafiənin arxasına Rəhim Sadıqov qapçı ilə qarşı-qarşıyadır. Rəhim aldadıcı hərəkət. Hakimin qərarı görə nə olacaq? Biraz Sabal hər hansı bir toxunuş etmişdimi? Heç nə yoxdur. Heç nə yoxdur Rəhim Sadıqov. Fərqi 2-yə yüksəltdi. Beləcə Fərid Hacıyevin final fiti səslənir. Sabah 2-0 qələbə qazanır.